Dağları əzəmətli, təbiəti zəngin olan Laçın rayon Mikənd kənd ərazisindəyik. Elə Mikənd çayı sahilində rayon sakinləri müxtəlif növ bitkilər yığaraq saz üzərində bişirirlər ki, bu da illər əvvəl qoyub getdiyi adət ənənələri davam etdirirlər. İşğaldan əvvəl həmişə gəlirdik bu çay qırağı. Pəncər yığırdıq, kətə pişirirdik. O ənənələrimizi 30 ildən sonra davam elətdiririk. Mənim 40 yaşımda, 38 yaşımda çayların qırağına gedirdik. Yarpız yığırdıq, baldırğan yığırdıq. Cincilim, kətəlik, hər şey də hər şey yığıb gətirib pişirirdik. Belə, yəni ki, indiki günümüzə şükür ki, yenə onu eləyəcəyik. Yenə eləməyə hələ qüvvəm var, 73 yaşım olmağına baxmayaraq. Yenə də gedib yığırıq, yenə də bu buralardan elə nələr cincilin kətəsi yığıb pişirmişəm. Hər mövsümün özü pəncəri, göyərtisi, kətəliyi, məsələn, doğalığı olurdu. Məsələn, bu vaxtlı olanda yarpız çıxırdı, yarpıza gedirdik. Bizim öz həyətimizdə 40 buğum olurdu. 40-da min kəndin elə bil ki, yarı faizi gəlib onu bitirdi, bax belə qəşəng. Bu Laçında olan göyərtilər, hər rayonda olmur da. Laçında olan məhsul, Laçında olan gözəllik heç bir rayonda yoxdur. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin ki, bu gözəl günü, özü də ilin ən gözəl fəsili, yaz fəslində Laçında olmaq, yaşamaq nə deməkdir, onu Laçınlılar özü bilir. Yazda mənim anam da, nənəm də bu vaxtlar gedərdik yuxarı Laçına, çox gözəl mənzərəli yuxarı Laçında meşəmiz var. Orada pəncər yığardıq, gətirərdik, kütab pişirərdik, kətə deyirik. Sonra doğa pişirərdik. İndi də gəlmişəm, 64 yaşım var. Yenə həmən adət ənənlərimizi, bax, indiki bugünkü gündə də davam edirik.